وعلى آله وأصحابه أجمعين أما بعد. مبارك رمضان arkadaşlar. Bugün Allah'ın izniyle ikinci günün orucunu tamamladık. Allah Azze ve Celle'den dilerim tuttuğumuz orucuları, ettiğimiz duaları, kıldığımız namazları Allah kabul eylesin. Amin. Bu mübarek Ramazan ayında en Allah'ın hoşuna gelen amellerden biri Kur'an tilavetini, Kur'an okumağı çoğaltmak. Allah Azze ve Celle bu ayın bereketine göre ve bu ayın hususiyetlerine de hemçinin Kur'an-ı Kerim'i Ramazan ayında nazil eylemiş. İkra bismi rabbikellezî halak. Yaradan Rabbin adıyla oku. Bu ayet ilk defa Ramazan ayında nazil olmuştur. Muhammed sallallahu aleyhi ve sellem her yıl Ramazan ayında Kur'an-ı Kerim'i baştan ayağa kim okuyan, birinci sureden ta ahirinci sureye kim. Vefat ettiği ili Muhammed sallallahu aleyhi ve sellem iki defa Kur'an-ı Kerim'i hatmediyor. Yani Cebrail aleyhisselam gelirdi, Peygamber sallallahu aleyhi ve sellem Cebrail aleyhisselama okuyurdu, Cebrail aleyhisselam onu dinleyirdi. Ve bizler bugün bir Müslüman kimi, dinimizin düsturu olan, konstitüsyonu olan, İslam dininin temeli olan, İslam ilimlerinin anlayışının temeli olan Kur'an-ı Kerim'i okumağa, anlamağa mütlak mütlak cehdimiz olmalıdır. Kur'an-ı Kerim əsl odur ki, Müslüman okumağı bacarmalıdır və Ərəb dildə bacardığı şəkildə öyrənib içindəki mənaları kavramalıdır. Əgər bunu bacarmırsansa, müəyyən səbəblərdən, ya yaşın çoxluğundan bir adam bacarmırsa, ya ümumiyyətlə yaşadığı mühitdə Ərəbcə öyrənmək imkanı yoxdursa, müəyyən çətinliklər səbəbilə insan Ərəbcəsini oxuya bilmirsə, ən azından Qur'an-ı Kerimin tərcüməsini oxumağa çalışmaq lazımdır. Başdan ağa bir gündə oxuyub qutarmaq demirik biz. Gündə bir surə oxu, gündə bir ayə oxu, gündə bir vərək oxu, gündə nəyisə öyrən, sən Qur'an-ı Kerimi hər oxuduqca, hətta 10 dəfə oxusan yeni məlumatları əldə edəcəyindən şübhən olmasın. Hər dəfə oxuyanda yeni məlumatlar, yeni informasiya, yeni bilgilər əldə edəcəksin. Qur'an-ı Kerimdə böyük kənzlər var, böyük mülk var, böyük dəyərlər, böyük inancılar, böyük məlumatlar var, qardaşlar. Ona görə Qur'an-ı Kerimin açıqlamasını, şərhini eləyən insanlar, baxmayaraq ki, 20-30 cild kitabda şərhini eləyiblər və bildiriblər ki, bu Qur'an-ı Kerimin tam şərhi deyil. Əgər Qur'an-ı Kerimin tam şərhinə əl atası olsaq, 100-200-300 cild kitablar Qur'an-ı Kerimin mənasını şərh eləməsi mümkün deyil. Ona görə ki, hər ayənin mükəmməl tərtibi, içində əhatə etdiyi mükəmməl mənalar, mükəmməl haqq-hüquqlar bu qədərdir ki, insan oxuduqca o məlumatları, informasiyaları hər oxuduqca geniş şəkildə anlamaqdadır. Hədis var, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, xayrukum mən təalləməl Qur'an və əlləməhu. Sizin ən xeyirliniz, insanların ən xeyirlisi Qur'an-ı Kerimi öyrənən və başqalarını öyrədəndir. Öyrənən və başqalarını öyrədəndir. Ən xeyirli insan Allah qatında budur. Ona görə biz çalışmalıyıq, mütləq və mütləq bu xeyirli insanlardan ola bilək. Həm öyrənməyə addım ataq, həm də öyrəndikdən sonra başqalarına öyrətməyə. Kim Qur'an-ı Kerimdən bir hərif oxuyarsa, bir hərif, Allah Azze ve Celle ona 10 savab yazır. Bismillahirrahmanirrahim kəlməsində necə hərif var, arkadaşlar? 19 hərif var. 19 hərif. Bismillahirrahmanirrahim deyəndə sən 190 savab kazanırsan. Sən adicə İhlas Suresini oxusan, Əudu billahi minəşşeytanirracim, Bismillahirrahmanirrahim, Qul huvallahu əhəd, Allahu samad, lem yelid ve lem yulad ve lem yekun lehu kufuvan ahad. Minlerce savabı artık kazanmış oldu. Kur'an-ı Kerim bilen insan, okuyan insan, tilavet eden insan en çok savabları toplayan insandır. Ve Ramazan ayının özelliklerindendir ki insan gündelik bir kısa bir vakt olsa ayırıp Allah'ın kitabıyla insan vaktini geçirmelidir. Bəli, Allah azərəcəli bizləri Qur'an əhdən etsin. Allah azərəcəli, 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 Allah
ixlasla.com saytı tərəfindən təqdim olundu.